Ukrayna silahlı qüvvələri Rusiyanın Belqrad şəhərinə raket zərbələri indirməyə davam edir. Yanvarın 3-cü gecə saatlarından etibarən şəhərə onlarla raket atılıb. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat verib. Bildirilib ki, ölkənin hava hücumundan müdafiə sistemləri Belqrad vilayəti üzərində 6.U reaktiv yayılım atəş sistemini və 6 Vilxa raketini məhv edib. Hadisə ilə bağlı Belqrad vilayətinin qubernatoru Vyacheslav Gladkov da rəsmi Telegram kanalında məlumat paylaşıb. Xəbərə əsasən Ukrayna silahlı qüvvələri Rusiyanın sözü gedən ərazisindəki hərbi obyektlərinə raket zərbələri indirib. Qeyd olunub ki, onlardan bəziləri mülki infrastrukturlara və yaşayış binalarına düşüb. Hadisə nəticəsində mənzillərə ciddi ziyan dəyib. Tələfatların olub-olmadığı araşdırılır. Həmçinin Fövqəladə Hallar Nazirliyi sakinlərə müraciət edib və onlara evlərini tərk edərək sığınacaqlara getmələrini tövsiyə edib. Şəhərdə raket təhlükəsi siqnalı işə salınıb. Bundan başqa regionda fövqəladə vəziyyətin tətbiq edilməsi də nəzərdə tutulur.